Beyləqan rayonunda 1988-ci il təvəllüdlü tacir, ailə münaqişəsi zəminində yaranan mübahisə zamanı həyat yoldaşı Gülnarəyə xəsarət yetirib. Hadisə bu ilin fevralın 24-də baş verib. Tacir həmin gün saat 7:50-də Gülnarə ilə birlikdə yaşadıkları evdə aralarında şəxsi münasibətlər zəminində mübahisə yaranıb. Yaranmış mübahisə zamanı dəst çantası ilə Gülnarənin baş nahiyəsindən vuraraq ona müxtəlif dərəcəli bədən xəsarətləri yetirib. Hadisəni törədən tacirin barəsində Cinayət Məcəlləsinin 128 qəsdən sağlamlığa xəsarət yetirmə maddəsi ilə ittiham elan edilib. Cinayət işi üzrə təqsirləndirilən şəxs qismində ifadə verən tacir ona elan olunmuş ittiham üzrə özünü təqsirli bilib. O bildirib ki, zərər çəkmiş Gülnarə ilə 2006-cı ildə evlənib. Bu evlilikdən 3 övladımız var. Hadisədən bir neçə ay əvvəl olar ki, Gülnarə mənə istəmədiyini, məndən boşanmaq istədiyini bildirdiyi üçün aramızda tez-tez mübahisələrimiz olur, deyə tacir ifadəsində qeyd edib. Təqsirləndirilən şəxs qeyd edib ki, fevralın 23-də gecə saatlarında yatmaq üçün otağa girərkən Gülnarə onunla birlikdə yatmaq istəmədiyini bildirib. Buna görə də aramızda yenidən mübahisə oldu. Lakin mübahisəni davam etdirməmək üçün Gülnarənin sözlərinə fikir verməyərək yatdım. Səhəri gün, yəni fevralın 24-də saat 7:50-də yataq otağında divanda uzanaraq qulaqçıq ilə mahnıya qulaq asarkən Gülnarə otağa girdi. Heç bir səbəb olmadan ünvanıma nalayiq ifadələr işlətdi. Buna görə də aramızda yenidən mübahisə başladı. Həmin vaxt xeyli müddətdir bizdə yaşayan qaynanam Səlimə də həmin otağa daxil oldu. Mübahisə zamanı Gülnarə yenidən mənim və valideynlərimin ünvanına nalayiq ifadələr işlətdiyi üçün əsəbləşdim. Övladımın otaqda olan kitab dolu dərs çantasını götürərək Gülnarəni vurdum. Bundan sonra Gülnarənin başının qanadığını gördüyüm üçün otaqdan çıxdım, deyə tacir ifadəsində göstərib. Təqsirləndirilən şəxs bildirib ki, narkotik vasitə alıcısı deyil, həmçinin otağın qapısının şüşəsini sındırmayıb, mübahisə zamanı qapını örtərkən əli ilə qapıya zərbə ilə vurub, zərbənin təsirindən qapı divara dəyib, o törətdiyi əməldən peşman olduğunu göstərib. İş üzrə zərər çəkmiş Gülnarənin sözlərinə görə, əri tacir ispirtli içki alıcısı olduğu üçün aralarında tez-tez münaqişə olur. Son vaxtlar tacir ispirtli içki istifadəsində dayandırdı. Lakin yenə də aramızda münaqişə olduğuna görə ondan boşanmaq üçün məhkəməyə müraciət etdim, deyə Gülnarə ifadəsində göstərib. Zərər çəkmiş qeyd edib ki, sonuncu dəfə fevralın 24-də səhər saat 7:50-də yaşadıkları evdə yataq otağında tacir ona cinsi əlaqədə olmaq istədiyini bildirib. Mən isə etiraz etdim. Tacir mənimlə mübahisə etməyə başladı. Tacirə onu istəmədiyimi, ondan boşanmaq üçün məhkəməyə müraciət etdiyimi bildirdim. Bu zaman tacir mənim və valideynlərimin ünvanına nalayiq ifadələr işlətdi. Mən də tacirə cavab qaytararaq onu söydüm. Bu zaman xeyli müddətdir bizimlə birlikdə yaşayan anam bizim mübahisə etdiyimizi eşitdi və yataq otağına daxil oldu. Mübahisə zamanı tacir övladlarımın yataq otağında olan kitabla dolu dərs çantasını götürərək başıma zərbə ilə vurdu. Çantanın metal hissəsi alnıma dəyərək zədələdiyi üçün qan axmağa başladı. Zərbənin təsirindən özümü itirərək divanda oturdum. Bundan sonra tacir zədələndiyimi gördüyü üçün otaqdan getdi. Özümə gəldikdən sonra Daxili İşlər Nazirliyinin 102 xidmətinə müraciət etdim. Lakin əsəbi olduğum üçün 102 xidmətinə müraciət edərkən tacirin narkotik alıcısı olduğunu, tacirin otağın qapısının şüşəsini sındırmasını, şüşənin alnıma batmasını və tacirin evi yandırmaq istəməsini bildirdim. Əsl həqiqətdə isə tacir narkotik istifadəçisi, alıcısı deyil,
onun narkotik vasitə istifadə edib etmədiyini dəqiq bilmirəm. Həmçinin tacir otağın qapısının şüşəsini sındırmadı, mübahisə zamanı qapını örtərkən əli ilə qapıya zərbə ilə vurub. Zərbənin təsirindən qapı divara bərk dəydiyi üçün qapının şüşəsini sınıb, deyə zərər çəkmiş Gülnarə ifadəsinə belə yekun vurub. Bu cinayət işinə Beyləqan rayon məhkəməsində baxılıb, məhkəmə təqsirləndirilən şəxsin zərər çəkmişlə barışmasını, zərər çəkmiş şəxsin ondan şikayətçi olmamasını nəzərə alıb. Bu səbəbdən tacirin barəsində olan cinayət təqibinə xitam verilib, o cinayət məsuliyyətindən azad edilib.